Salam, Real İntervyu efirdədir. Dekabr ayının 3-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev BMT-nin COVID-19-la bağlı Baş Assambleyasının xüsusi sessiyasında çıxış etdi və bu çıxışda bir daha Azərbaycanın COVID-19-la mübarizədə dünyaya verdiyi töhfələr və böyük dəstək öz əksini tapdı. Və onu da qeyd edək ki, Prezident həm də Qoşulmama Hərəkatının sədri kimi Baş Assambleyada çıxış edirdi. Ümumiyyətlə, Azərbaycan və BMT əlaqələri, Azərbaycanın BMT-dəki rolu və bundan irəli gələn məsələlərlə bağlı biz hazırda İrlandiyanın Belfast şəhərinə qoşulmuşuq və bizimlə bağlantıda tanınmış tarixçi, politoloq Patrick Walsh-dur. Biz cənab Walsh-la ümumiyyətlə Azərbaycan-BMT əlaqələri və son dövrlərdə baş verən proseslərdən danışacağıq. Mr. Walsh, hello. Good morning. Nice for you to have me this morning. Nice of you to have me. Nice to meet you. İlk növbədə sizi Real TV-də görməkdən məmnunuq. Sir, you know, the president of Azerbaijan Republic, also the chairman of... Bilirsiniz ki, Azərbaycan prezidenti, eyni zamanda Qoşulmama Hərəkatının sədri İlham Əliyev, BMT Baş Assambleyasında çıxış etdi. Biz prezidentin çıxışı, COVID-19-la mübarizəyə Azərbaycanın verdiyi töhfələr, dəstəklə bağlı sizin təhlillərinizi eşitmək istərdik. About the supporting of, against of coronavirus in the world, Azerbaijan. Yes, I think it was a very impressive speech. Düşünürəm ki, onun təsirli bir çıxışı oldu. Dünən onun çıxışını oxudum. Bilirsiniz, hazırda Azərbaycan baş verən müharibəyə görə dünyanın diqqət mərkəzindədir. Müharibədə qazandığı uğurlar, qələbə. Düşünürəm ki, Prezident Əliyevin çıxışı da bu baxımdan maraqlı idi. Əlbəttə, onun nitqində hal-hazırda dünyada tuğyan edən COVID-19 virusu və onunla bağlı mübarizə də öz əksini tapmışdı. Bu, həqiqətən də bütün dünyada ən üstün dominating xəbərdir. Hal-hazırda bəşəriyyətin üzləşdiyi ən böyük təhlükədir. Düşünürəm ki, bu ilin əvvəlində Prezident İlham Əliyev bu məsələni qaldırmışdı. Ermənilər buna qarşı çıxaraq bu görüşə mani oldular. İndi Azərbaycan Respublikasının silahlı qüvvələri müharibədə qalib gəlib, Ermənistan qüvvələri geri çəkilib. Ümumiyyətlə, bu çox təsirli çıxış idi. O, bütün dünyadakı insanların eşitmək istədiyi sözləri səsləndirdi. Biz birlikdə çalışmalıyıq. Elm adamları bir araya gəlməlidir. Biz bir təhlükəni aradan qaldırmaq və onunla mübarizə aparmaq üçün ümumi strateji işləyib hazırlamalıyıq. Biz ayrı-ayrı millətlər kimi işləyə bilmərik. Bütün dünyada mövcud olan ziddiyyətlərə, münaqişələrə baxmayaraq biz əməkdaşlıq etməliyik. Bu, bəşəriyyət üçün ümumi təhlükədir. Əgər hökumət, dövlətlər, insanlar bir araya gəlsə, iqtisadiyyat bununla bağlı səmərəli şəkildə uzlaşa bilər. Düşünürəm ki, insanlar Prezident İlham Əliyevin dediklərini eşitmək istəyirdi. İnsanlar keçmişdə etdiklərinə diqqətini daha çox cəmləyib onu dinləyirdilər. Sir, what can you appreciate the role of Azerbaijan? Cənab Walsh, ümumiyyətlə Azərbaycan və BMT arasındakı əlaqələri necə qiymətləndirirsiniz? Well, you know, obviously Azerbaijan is part of the non-aligned movement. Bilirsiniz, Azərbaycan qoşulma hərəkatının bir hissəsidir. Bu dünyanın vacib bir parçasıdır. Bilirsiniz, dünya böyük güclərin, böyük dövlətlərin siyasətindən, böyük maneələrdən çox əziyyət çəkir. Dünyada bütün ölkələrin iştirakı olan çoxtərəfli bir dünya lazımdır. Düşünürəm ki, Azərbaycan burada böyük rol oynaya bilər. Dünyaya bütün ölkələrin iştirakı olan çoxtərəfli bir dünya lazımdır. Düşünürəm ki, Azərbaycan burada böyük rol oynayır. Əgər biz Azərbaycanın bölgədəki təcrübələrə nəzər salsaq, o, bütün qonşuları üçün nümunəvi bir dövlətdir. Son zamanlar Azərbaycanın Ermənistanla bir sıra problemləri var idi. Bu, açıq-aşıq işğalçılıq məsələsi ilə əlaqədar idi. Azərbaycanın Rusiya əlaqələri, əsrlər boyunca xüsusilə son əsrdə Azərbaycanın Rusiya ilə çətin münasibətləri olmuşdu. Buna baxmayaraq, onun Gürcüstan, İran ilə yaxın qonşuluq münasibətləri var. Əlbəttə, burada da bəzi məsələlər var. Düşünürəm ki, əsrlər boyunca Azərbaycan beynəlxalq diplomatiyada mühüm rol oynamışdı.
Bu, digər dövlətlər üçün hazır qonşuluq modelidir. Bu, hazırda əməkdaşlıqdan, yaxşı əlaqələrdən, dostluqdan, qonşular arasında heç bir problemin olmamasından xəbər verir. Bu ifadə Prezident İlham Əliyev bir neçə il geriyə baxanda gördüklərini əks etdirir. Bu, insanların hazırki dövrdə nəzər saldıqları mühüm məsələlərdir. Azərbaycan özünü model ölkə, hər kəsin bəyənəcəyi bir ölkə. Məncə, bu, BMT-nin tələblərinə cavab verən bir ölkə kimi təqdim edir. BMT-nin Təhlükəsizlik Şurasının qarşısında duran bir sıra məsələlər var. Biz ilk növbədə, ümumiyyətlə, demokratik olmalıyıq. Düşünürəm ki, Azərbaycan bu prosesdə öz rolunu yaxşı oynayır. Sir, Azərbaycan participated in many large projects. Azərbaycan təkcə Cənubi Qafqazda deyil, eyni zamanda Avropada və bütünlükdə dünyadakı iri miqyaslı layihələrdə iştirak eləyir. Bəs Qarabağın qaytarılmasından sonra bu sahədəki vəziyyəti necə dəyərləndirə bilərsiniz? Yəni Qarabağdakı bu proseslərdən sonra Azərbaycanın bu cür iri layihələrdəki rolu necədir? Daha doğrusu işğala son qoyulduqdan sonra. The war was a hard-fought war and Əlbəttə ki, müharibə çətin məsələdir. Dünən müharibədəki insan tələfatı ilə bağlı üzücü xəbərlər eşitdik. Müharibə birbaşa məsələdir. Lakin Azərbaycan üçün keçmiş işğal olunmuş ərazilərdə yenidən qurma daha da çətin iş ola bilər. Burada geniş miqyaslı bərpa işlərinə, yenidən qurmaya ehtiyac var. İnfrastruktur yenidən qurulmalıdır. Binalar tikilməli, müəssisələr yaradılmalı, öz işinə başlamalı, fəaliyyət göstərməlidir. Nəqliyyat, enerji və bu kimi başqa sahələr və onunla bağlı məsələlər də var. Bu həqiqətən də gələcəkdə Azərbaycan üçün böyük layihədir. Eyni zamanda mühüm layihədir. Bu təkcə Azərbaycan üçün deyil, bölgədəki digər ölkələr üçün də iqtisadi əlaqələr, sosial əlaqələr və s. baxımından mühüm məsələdir. İstənilən halda yenidən qurma dünyada çox əhəmiyyətlidir. Bu, ölkələr arasında, hətta keçmiş düşmən ölkələr arasında da geniş əməkdaşlığa səbəb olacaq. Mən bu məsələyə kimi yanaşıram. Ermənistan burada müəyyən rol oynayacaq və bəlkə də öz dar millətçilik görüşlərindən geri çəkilib əməkdaşlıqda rol oynayacaq və digər ölkələrlə, öz qonşularla iqtisadi çəkilənmədə yer alacaq, öz qonşularla yaxşı qonşuluq münasibətləri quracaq. Bu, Türkiyə, İran, Rusiya, Azərbaycan, Ermənistan, Mərkəzi Asiya dövlətləri ilə əlaqələr də daxil olmaqla layihələr üçün böyük potensialdır. Bu yenidən qurmada həqiqətən böyük potensial var. Lakin bu, çox çətin işdir. Səmərəli olması üçün 10 illər, bəlkə də 20 il davam edə bilər. Lakin bu işin sonundakı mükafat da böyükdür. Siz sabit, çiçəklənən, bütün insanların əməkdaşlıq etdiyi bölgə qurub yarada bilərsiniz. Bu əməkdaşlığın əsasını möhkəmlədəcək və ümid edirik ki, gələcək nəsillər üçün bölgədə sürət və stabillik yarada biləcəyik. Döyüş meydanında canını qurban verən nəsillər əvəzinə yaxşı həyat sürəcək və inkişaf edəcək. Sir, the one of the main point of the statement. 10 noyabr bəyanatının vacib maddələrindən biri də Naxçıvan dəhlizidir. Bu dəhlizin iqtisadi və siyasi faydası barədə təhlillərinizi eşitmək istərdik. Of this corridor. Yes, well, I think you know this idea. Səhv etmirəmsə, bu ideya 1990-cı illərin əvvəllərindən qaynaqlanır. Məncə bu Paul Gober ABŞ məsləhəti idi. O, mərhum Heydər Əliyevlə çox məsləhətləşmələr aparmışdı. O, 1999-cu ildə Ermənistanla danışıqlar məsələsini də qaldırmışdı. Bu, Laçın dəhlizini bir növ tarazlaşdıran bir dəhlizdir. Bu ərazi bədbəxtlikdən müharibə zamanının sonuncu nəsil idi. Naxçıvan müharibədən uzaqlaşdırılmış, Ermənistan mövqeyinə görə Azərbaycanın təcrid olunmuşdu. Keçmişdə Naxçıvan Moskva və Tehran arasında dəmir yollarının qovşağında dururdu. O, həmçinin şərq-qərb keçidləri üçün də strateji əhəmiyyətə malik ərazidir. Beləliklə, belə bir dəmir yolunun açılması çox əlverişli, gəlirli bir layihə olacaq. Bəzi problemlər əlbəttə ki, olacaq. Yük maşınlarının bəzisi İranın bəndlər və ya hidroenergetika stansiyalarını tikməsi ilə əlaqədar su altında qalacaq. O cümlədən yenidən qurma və yolların tikintisi ilə bağlı bəzi problemlər də olacaq. Lakin yenə də düşünürəm ki, bu böyük iqtisadi layihə olacaq. Qeyd etdim ki, bu şərq-qərb yollarının qovşağında durur və strateji əhəmiyyət daşıyır. Belə bir dəmir yolunun açılması Gürcüstandan keçən yola alternativ bir yol olacaq. Əsasən o, Şərqi Türkiyə, Şərqi Anadoluya açılacaq bir yoldur. Bu ərazilərdə dəmir yolları və infrastruktur baxımından mühüm əhəmiyyət kəsb edir. Bu, həm də Şərqi Türkiyə üçün də əlverişli olacaq. Bu, eyni zamanda Ermənistan üçün də xeyirli olacaq. Ermənistanın da bu layihədə payı var. O cümlədən İranı da qeyd etməliyik. Bu, bütün ölkələr üçün olduqca əlverişli bir layihədir. Düşünürəm ki, bu ölkələrə açılan nəqliyyat yükü yaradılsa və inkişaf etdirilsə, bu ərazilərin təcrid olunması və iqtisadi cəhətdən geriləməsinə son qoyar. Sir, and my last question about the Minsk group.
What can you see the Ümumiyyətlə bu proseslərdən sonra Minsk qrupunun gələcəyini necə görürsüz? Bəlkə bu qrup üçün yeni bir format olmalıdır ya da bəlkə ümumiyyətlə bu qrupun fəaliyyəti dayanmalıdır. Çünki müxtəlif fikirlər eşidirik bununla bağlı. Bəs sizin bu barədə təhlilləriniz necədir? Yeah, well the Minsk group really was Müharibə Minsk qrupunu həqiqətən sarsıtdı. Minsk qrupu 30 il ərzində münaqişəni həll edə bilmədi. O, beynəlxalq qanunu bərqərar edə bilmədi. Nəhayət, beynəlxalq qanunu Azərbaycan ordusu özü icra etdi. Bu, həqiqətən də beynəlxalq diplomatiyanın, xüsusilə Minsk qrupunun iflasıdır. Bizim Fransa ilə problemlərimiz olsa da, Fransa özünə çox çətin bir mövqə seçmişdi. Qətnamənin qəbul edilməsi və Azərbaycana qarşı çıxmaq. Bu, çox qəribə qətnamədir. Bu, sülhü bərqərar etmək üçün atılmış düzgün addım deyil. Fransa öz rolunu sarsıtdı. Amerika Birləşmiş Ştatları isə hal-hazırda koronavirus və hakimiyyətin Donald Trump'dan Joe Biden'a keçməsi ilə əlaqədar olaraq çox çətin bir vəziyyətdədir. Düşünürəm ki, Rusiya və Türkiyə bölgədə sabitliyin bərqərar olmasında böyük rol oynayır. Minsk qrupu Türkiyənin artan nüfuzunu və sülh prosesini verdiyi təkana nəzərə almalıdır. Əslində, Minsk qrupu lap əvvəldən düzgün balanslaşdırılmamışdı. Buna səbəb 1990-cı illərin əvvəlində olan vəziyyət idi. 1990-cı illərdən bəri dünya çox dəyişib. Türkiyə böyük gücdür və hadisələri təsir etmək və bölgədə sülhü, sabitliyi bərqərar etmək baxımından böyük potensiala malikdir. Məncə, Türkiyə daha geniş yer ayrılmalıdır. Türkiyə əsas oyunçulardan biri kimi gələcəkdə Minsk qrupunun tərkibinə daxil edilməlidir. Əgər belə olmasa, Qarabağ məsələsi iki tərəfli telefon danışıqları ilə Prezident Putin və Prezident Erdoğan tərəfindən Minsk qrupu ilə yanaşı həll ediləcək. Minsk qrupu ərazidə güc dəyişikliklərini, Türkiyənin inkişafını, Azərbaycanın qələbəsini nəzərə almalıdır. Belə olmadığı halda o ixtisar olunacaq. Bu da müharibədən sonra Qarabağ məsələsində öz əksini tapacaq. So it needs to reflect the changing power balance after the war. Sir, thank you for Cənab Walsh, təhlillərinizi tamaşaçılarımızla bölüşdüyünüz üçün sizə dərin təşəkkürümüzü bildiririk. Çox sağ ol. Çox sağ ol. Qeyd edək ki, bizimlə bağlantıda İrlandiyanın Belfast şəhərindən tanınmış politoloq, tarixçi və Azərbaycanın belə deyək ki, tarixini, siyasi iqtisadi fəaliyyətini yaxından izləyən Patrick Walsh idi. Salamat qalın. Qarabağ Azərbaycandır.